Samuxda zavoddan oğurluq edilib. Xəbərə görə Samux rayon polis şöbəsinə İnstitut qəsəbəsi ərazisində yerləşən zavoddan 12 680 manat dəyərində 16 ədəd elektrik mühərriki və 4 ton dəmirin oğurlanması barədə müraciət daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Gəncə şəhər sakinləri Elnur Məmmədov və Əmin Həsənov müəyyən olunaraq saxlanılıblar. Araşdırma aparılır.